Bu ne? Ne bu? Ne? Ben Lady Zenfira. Ben geldim. Ne olsun? Lady olsam kıvırcıklarıma göre Lady'likten kovulurdum diyeceğim ama işte. Hadi başlayalım. Herkese salam. Ben Zenfira. Bu videoma hoş geldiniz. Bana en çok verilen suallardan biri kitaplarını hardan alırsan. Bunun üstüne bir de video çekmemi istediğiniz için bugün bu videonu çekirəm. Videonun əvvəlində sizə kitablarımı hardan aldığımdan danışacağım. Sonda isə son vaxtlarda aldığım bir neçə kitabı da sizə göstərəcəm. Kitablarımı əsasən Türkiyədən kitab sifarişi verən səhifələrdən alıram, bir də ki şəhərin kitab mağazalarından əldə edirəm. Əvvəlcədən onu qeyd edim ki, adını çəkdiyim kitab səhifələrinin və kitab evlərinin Instagram səhifələrini və ya saytlarının linkini aşağıda açıqlamalar hissəsinə qoyacağım. Orada baxmağı unutmayın. İlk qeyd etmək istədiyim səhifə BuyBookBaku səhifəsidir ki, mənim üçün son vaxtlarda ən ucuz, ən münasib qiyməti gətirən səhifələrdən biridir. Buradan çox tez-tez alış-veriş edirəm. Əgər bilmirsinizsə və baxmamışsınızsa bu səhifədə baxmağınızı tövsiyə edirəm. İkinci bir səhifə isə Elma kitab səhifəsidir ki, səhifəni izləməyi unutmayın. Tez-tez 20%-lik kitablara endirimlər edirlər və həmçinin bəzən yarışmalar təşkil edərək qaliblərə də kitab hədiyyə edirlər. Ən çox bu iki kitab səhifəsindən sifariş etməyimə baxmayaraq, Bakumoz Books-dan və həmçinin Oğuz kitab evindən də endirimlər olduqca bəzi kitablar əldə edirəm. Və həmçinin Bakumoz Books arada ikinci əl olaraq kitablar da satır ki, yəni əgər istədiyiniz olarsa oradan ala bilərsiniz. Mən ikinci əl kitab olaraq da alıram. Haqqında danışmaq istədiyim səhifələr bu qədər. Yəni mənim bildiklərim və sifariş verdiklərim, güvəndiklərim səhifələr bunlardır. Başqa səhifələr də var, çoxdur. Hətta Facebookda belə səhifələr tapmaq mümkündür. Amma mən onlardan o qədər çox istifadə etmirəm. Ən çox istifadə etdiyim səhifələr bunlardır. Bir də kitab evlərindən isə kitab evim azdan çoxlu kitabı alıram. Və gələk El Nino. Şəhərin ən böyük kitab evlərindən biri El Nino'dur. Çünki çox filialı var. Düzdür, çox baha olan kitabları var. Ona bir söz demirəm. Ancaq bəzən olur ki, 70-90%-ə qədər endirimlər olur ki, hal-hazırda da bu endirimlər davam edir. Gedib baxmağı unutmayın. Düşünürəm ki, istədiyiniz kitablardan tapa bilərsiniz. Həmçinin Əli və Nino'nun Instagram səhifəsində qeyd etmək istəyərdim ki, Instagram səhifəsində daima 20% endirim var. Yəni, hər hansı bir kitabı mağaza qiymətindən 20% endirimlə əldə edə bilərsiniz. Baxmağı unutmayın, qəşəng kitablar olur və 20% endirim olanda bəzi kitablar doğrudan çox sərf edir. Bir sözlə demək istəyirəm ki, əgər Instagram səhifəsindən sifariş versəniz, mağazaya getməyinizə ehtiyac yoxdur. 28 may metrosunun çatdırılmaları var. Əlindənanın saytını da qeyd etmək istəyirəm, çünki bəzən olur ki, kitab evlərinə gedib kitab ala bilmirik. Ancaq saytdan sifariş versəz, kitabınız evinizə qədər gətiriləcək. Bir də onu qeyd edim ki, saytdan sifariş verərkən mütləq saytın yuxarı hissəsində yazılan nömrələrə zəng vuraraq sifariş verməyə çalışın. Çünki bəzən olur ki, saytdan sifariş verirsiniz və sayt sifarişinizi qəbul etmir. Buna görə də sifarişiniz sizə vaxtında gəlib çatmır. Ancaq nömrələrə zəng vuraraq sifariş versəniz, onlar bildirəcək, yəni bu kitab əllərində var, yoxmu. Bundan sonra isə sizin kitabınız bir günə və ya iki günə əlinizə olacaq. Hətta məndə elə olub ki, sifariş vermişəm və həmin gündə kitablarım əlimdə olub. Mənim haqqında danışmaq istədiyim kitab səhifələri və kitab evlərindən bu qədər. Sizin başqa bildikləriniz varsa aşağı şərh olaraq bildirməyi unutmayın. İndi isə keçək son vaxtlarda aldığım kitaplara. İlk olaraq göstərəcəyim kitabları Əlin İnanın endirimlərindən əldə etmişəm. Qeyd etdiyim kimi gedib baxa bilərsiniz, maraqlı, qəşəng kitablar var. Bu kitablar haqqında çox da bir şey danışmayacağım, çünki oxumamışam hələ. İlk kitabım Svastika Gecələri. Mən bu kitabı 50% endirimdən əldə etdim. Doğrudan çox qəşəngdir, çünki çoxdan da istəyirdim. Sadəcə onu bildirəm ki, feminist distopiyası olaraq da keçir bu kitab. Mənə çox maraqlıdır ki, mövzusu nədən bəhs eləyir. İkinci kitabım isə Amin Malafon, Səmərkənd. Bu kitabı da artıq oxumalıyam deyə düşündüm. Çoxdandır ki, oxumaq istəyirdim. Bundan sonraki göstərəcəyim kitabları isə 10%-lik endirimlərlə əldə etdim, amma yenə də qiymətləri münasib idi. Bir sonraki kitabım isə Marshall Proust-un Albertin Kayıb. Kayıb Zamanın İzində seriyasının 6-cı kitabıdır. Bu seriya ümumiyyətlə 10 kitablıq seriyadır, ancaq seriyanın əvvəlki ilk 5 kitabını tapa bilməmişdim. Yəqin ki, ya sifariş verərəm, ya da PDF onu oxuduqdan sonra bu kitabı da oxuyaram. Əli Nino'dan sonuncu aldığım kitab isə Henry Miller'dan Uykusuzluq, İnsomniya. Əli Nino kitab evindən aldığım kitablar bu qədər. Növbəti göstərmək istədiyim kitablar isə BuyBookBaku'dan aldığım kitablardır. İlk olaraq Tezer Özler'dən Çocukluğun Soğuk Geceleri. Bir sonraki kitabım isə Bronz adlı. Bu kitabı doğrudan çox oxumaq istəyirdim, çünki qalın kitabdır. Qalın kitablara qarşı olan sevgim bir başqadır.
Növbəti göstərəcəyim kitab isə Ştefan Çvaykdan Clarissa. Bu yazarı doğrudan çox sevirəm, çünki həqiqətən yazdığı kitablar möhtəşəm olur, deyə bilərəm. Əgər bu yazıcıdan hələ oxumamısınızsa, başlamamısınızsa, hər hansı bir kitabını oxuya bilərsiniz, sizə tövsiyə edirəm. Ancaq satrançla başlayın, çünki mən də ondan başlamışdım. Və çox qəşəydi. Və son göstərəcəyim kitab isə Emily Brontë-dən Oğultulu Təpələr. Bunlar da mənim son vaxtlarda aldığım kitablar. Bu videodan bu qədər. Ümid edirəm ki, videonu bəyənmisiniz. Bəyəndinizsə bəyənməyi və növbəti videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Hələlik!